Şəh savaş dövrü Azərbaycan da informasiya əldə edə bildinizmi? Məlum oldu ki, Azərbaycanda ciddi sürətlə informasiya təhlükəsizliyimiz məsələsində sorun var. Doğrudurmu? İndiki Azərbaycan Bəli, hələ mən 44-ü qoyaq ki, o ekstrem savaş idi. Gözlənilməyən savaşı idi. 1 il keçdi. Biz artıq yenə bir savaşa və üstümüzə qəsdə hələ də informasiyada hazır deyilik. Hər halda Azərbaycan siyasi e, e, informasiya mühitində Erməni və Rusiya qaynaqları hakimdir. Erməni istənilən bir təxribat yaza bilər, Azərbaycan mətbuatı onu işıqlandıra bilər və Bakı şəhəri qarışa bilər. Bu Azərbaycan dövlət təhlükəsizliyimiz üçün olduqca ciddi problemdir. Bunu biz e, rəsmi qaynaqların informasiya məsələsində Azərbaycan e, insanın ə e, bilgiləndirilməsinə, doğru düzgün yönəldilməsinə bir dənə fəaliyyətini gördükmü yox? Deməli o qüvvələr, o mərkəzlər də Azərbaycan əleyhinədir. Televizyonlarımız göz qabağındadır. Az TV Ə, ə, hələ bu günə qədər də bütün televiziya və informasiya qaynaqları, media holdinqləri və patronları Ramiz Ambərovicin qurduğu bir Hələsanovun da onu idarə etdi və yönətdi bir qurum hələ də fəaliyyətdədir də, onlar dəyişməyib ki. Onlar dövlət qurum və quruluşlarında yerindədir, yarım müxalifət olanlarda yerindədir, radikal müxalifət olanları da yerindədir. Dəyişməyən, dəyişən bir şey yoxdur. Belə bir mühitdə Azərbaycanda ə istənilən bir gecənin bir vaxtı Rusiya təxribat maşinası 6 7 8 yerdə müxtəlif ixtişaşlar törətsə özdə terror xarakterli Bakı şəhəri və Azərbaycanı bu qüvvələr darmadağın edərmi? İnformasiya bizdə yox. Onu uzaq eləsin. Yox, gəlin biz keçərlilə danışaq. Hər kəs məsuliyyətini öz üstünə götürsün. Bu baxımdan da mən hesab edirəm ki, Rusiya ona görə Azərbaycanə təcrid edir ki, Azərbaycan dövlət qurum və quruluşları və müxalifəti Rusiyanın təsir zonasındadır. Daha çox və eyni zamanda İranla və Makronun Fransası ilə anlaşanda da bu Bayden Kürə Əsəlçi Atat adında üçlü anlaşmaya da anlaşma verəndə görün bizim millətimiz və dövlətimiz nə qədər təhlükəyə düşür. İstəyirsiz onlardan danışaq. Azərbaycanın zahirbə e, siyasi xadimlərindən biri Əli Kərimdir. Doğrudurmu? Mən hesab edirəm ki, kifayət qədər Azərbaycan xalqının çərçivəsində də yeri və mövqeyi var. Qəbilətçə etmsək. İran kəşf və xəfiyə qrupun və quruluşları Azərbaycanda İrana e, meylli və İran xarakterli e, fəaliyyət göstərdiklərinə görə bir çoxları həbs olundu, doğrudurmu? Və bir çox informasiya vasitələri də bağlandı, elektron. Doğrudurmu? Əli Kərimli onlar haqqında bilirsən nə dedi? Deyir ki, mən bilirəm ki, o insanlar siyasi bağışlarına görə həbs olunub. Azərbaycan da insan hüquqları, demokratiya pozulub və həbsolunan, məsələn, üçün adlar çəkir. O e, tutulan İran e, Qum şəhərinin uşaqları haqqında görnə desə yaxşıdır. Deyir, məndə olan məlumatlara görə onlar Məmmədəmin sevdalılarıdır. Məmmədəmin sevdalıları. İndi mən sual verirəm. İranə iştiyən, Azərbaycanın bütövlüyünü tanımayan Azərbaycana dövlət deməyən, Azərbaqan ba Azərbaycana Bakı əyaləti deyən bir təfəkkür, Məmmədəmis sevdalısı və o təfəkkürün əskəri Məmmədəmis sevdalısı ola bilərmiz? Xeyr беş. Bu nə deməkdir? Kimə mesaj verirsiniz? Mən, mən e, eşitməmişəm onu, üstə. Mən, mən öz statusu e, Facebookda öz statusunu oxuya bilərsiz. Ayın e, e, haralda oktyabr ayının 20-sidir. Bu status yazılıb. Mən hələ bir məsələni bir partiya rəhbəri haqqında dedim. Eyni zamanda siz eş gördünüz ki, Azərbaycan parlamentində, parlamentində media qurum və quruluşlarında əsəili bir neçə siyasi xadimlə başqa kimlər isə İranın mövqeyinin Azərbaycan ekspansiya siyasətinin Azərbaycan işxaz siyasətinin, xum ne səviyəsində Azərbaycana təqqir siyasətinin qarşısında bir duruş qoydularmı? Xalqdan başqa. Cəcanə xalqımız sosial şəbəkələrdə və ictimai rəydə ona diləniş göstərdilər. Doğrudurmu? Birdə kim göstərdi? Prezident. Prezidentin dışında kimsə kimisə gördünüz? Yox.